Deyin görək, 85-ci il dekabrın 10-u saat 10-da Yevlax şəhərinə hansı marşrutla gəlmişdiniz? Moskviçdə gəldik. Hansı Moskviçdə? Furqonlu idi. Furqonlu Moskviç. Nə rəngdə idi? Qırmızı rəngdə. Qırmızı rəngdə? Biz bu yolla gəlirdik. Dəmir yolu keçidindən çıxıb sağa burulduq. Bəs bu keçid? Bunu da keçdik qəsəbəndə. Bu qəsəbəni? Hə. Sonra? Düz getdik, sonra yenə sağa döndük. Ara getdiniz? Meşə tərəfə, çay qırağına. Sonra nə oldu? Sonra elə orada da ölüm oldu. Kim öldürdü? Virtun. Siz harada oturmuşdunuz? Qabaqda. Sürücün yanında, hə. Virtun arxada oturmuşdu. Yanında kim oturmuşdu? Suxov. Suxov oturmuşdu yanında. Kimin yanında? Virtunun yanında, arxada. Belə, çatdınız meşə kənarına, orada nə oldu? Maşını saxladıq. Nə dediniz? Niyə saxladınız maşını? Yola baxmaq istəyirdik. Yola baxmaq fikrində idiniz? Hə, mən maşından çıxdım, sonra biz elə orada meyidi çıxartdıq maşından. Çəkib sürdük, bax, bura. Belə, sonra uzatdıq bura. Valodya qaçdı, maşını işə salsın. Bacarmadı. Sonra o meyidi çayın sahilinə çəkib apardı. Biz də gəldik. Bax, belə, dağıtıb apardıq o tərəfə. Yolu göstərin. Belə, bax, belə getdik. Buradan keçdik. Hə, deyəsən, buradan. Keçdik, oraca meyidi sürüdük. Sonra da atdıq üzə aşağı. Onlar vetunla düşdülər aşağı, çay qırağına. Mən dayanmışdım yuxarıda. Sonra qalxdılar yuxarı, mənə dedilər ki, bir az da uzağa rədd eləyək. Sonra maşına mindik. İstəyirdik şəhərə tərəf sürək. Bəs meyidi kim sürüdü ora? Kim sürüdü? Hə. Mən bir də soxum. Bəs meydin harasından yapışmışdınız? Ayaqlarından. Deyin görək, necə öldürdünüz? Suxov arxadan kəməri saldı boğazına, boğmaq üçün. O da ki, iki zərbə indirdi ona. Sonra? Sonra keçirdik onu arxa oturacağa. Yaxşı, Vertunun əlindəki bıçaq hansından idi? Adi bıçaq. Açılıb bağlanma. Hə, buradan atdıq meydi. Dəqiq yerini göstərin. Buradan, düz buradan atdıq. Onlar da buradan üç aşağı. Hər ikisi. Sonra dedilər, buradan görünər. Biraz da uzağa aparaq. Sonra əllərini yuyub qalxdılar yuxarı. Mən də burada dayanmışdım. Sonra? Suxov maşına yumağa başladı. Nəylə? Su ilə. Suyu haradan götürürdünüz? Çaydan götürürdük. Vertun çay qırağında idi. Vedrəni doldururdu su ilə, mən də daşıyırdım. O da yuyurdu maşını. Vəssalam. Nəylə yuyurdunuz? Orada əski vardı. Yaxşı, bəs nə üçün yuyurdunuz maşını? İzzat qalmasın. Parmaqlarınızın izi qalmasın. Hə. Maşının hər yerini yuduz? Hə, yuduq. Orada bilmirəm. Deyəsən, qan ləkəsi çoxudur. Bəs nəyini götürə bildiniz? Pullarını? Çox deyildi. Daha nə götürdünüz? Şarfını, çəkmələrini... Sonra? Vertun öz çəkmələrini tulladı, onunkilarını giydi. Şarfını mənə verirdi, istəmədim. O da onda qaldı. Daha heç nə yoxudur. Onda bu cinayət nəyə lazım idi? Maşını götürmək istəyirdik. Maşın nəyinizə gərəkdir? Oğurluq eləmək üçün. Şeyləri harada sapmaq fikrindəydiniz? Bakıda. Yaxşı deyin, adam öldürmək, oğurluq eləmək, maşın qaçırmaq, sonra sapmaq. Nə üçün eləyirdiniz bunları? Pulumuz yoxudur. Bəs bu ölüm hadisəsindən savayı daha nə kimi cinayətləriniz olub? Orada da adam öldürmüşük. Harada? Bakıda. Kimləri öldürmüşsünüz? Avtomobil müfəttişini, bir taksi sürücüsünü. Krasnodarda da adam öldürmüşük. Taksi sürücüsünü niyə öldürmüşsünüz? Maşını götürmək üçün. Bəs avtomobil müfəttişini? Niyə edeyim? Müfəttiş qabağımızı kəsmişdi. Suxov da bıçağını vurdu onu, iki dəfə. Taksi sürücüsünü kim öldürüb? Mən. Avtomobil müfəttişini kim öldürüb? Suxov. Deməli, Suxov öldürüb. Hə, o öldürüb.
Bəs bu sürücünü kim öldürüb? Vertun onu vurdu bıçağla. Vertun? Hə. Vertunla səninlə yaxınlığım var. Qohumumdur. Cinayət axtarışı inspektoru Ələkbərov. Mən mədəm. Çox şəkər? Yox, bu dedim, hə. Salahov. Əşrəf İbrahimoğlu. 5 nömrəli tikinti trestinin rəis mavinidir. 35-ci ildəndir. Bir qızı var. Ərdədir. Moskvada yaşayır. Arvadı 10 il bundan əvvəl ölüb. Milisi sürücü çağırdı. Qapını isə sahə müvəkkilinin və evlər idarəsinin nümayəndəsinin iştirakı ilə açıblar. Çox güman ki, zəhərlənib. Üzünün ləkələrindən görünür. İntihar eləyənə oxşamır, məncə, oxşamır. Hələlik meydin üzündəki ləkələrdən bu qənaətə gəlmək olar ki, zəhərlənib özü də çox təsirli zəhərdən. Dünən gecə saat 9 ilə 11 arasında keçilib. Əlbəttə, bu təxminidir. Dəqiq cavab bir qədər sonra sabah. Olacaq. Sabah, elə bu vaxt. Laboratoriyanın dəqiq cavabı arada məlumat verərik. Mümkünsə tez. Yaxşı. Çingiz, foto. Gəldim. Sayın, siz sizi yoxlayın. Yəni, belə vacib deyil. Əlbəttə. Bunlar harada idi? Şifonyerdə, işlənmiş mələfələrin arasında. Adın nədir sənin? Fərman. Düz 42 mindir. Laboratoriyada olacaq. Və
Biz hala çok kalacağız burada. Deyesem ha, biraz da dözün. Onu da eve zengörüm, yoldaşım yaran kalmasın. Ha ha, elbette, buyurun. Böyle çıkır ki oğruymuş. İstintak elendi başlayır. Perişan saçlı kadın. Sensiz de görürüm. Şekilin adı böyle de. Müellif Henri Matisse. Deyirdin intihar eliyene okşamır. Öyle de. Benim fikrim böyle de. Niye? Adeten intihar edilen adam halvet yere çekilir. Mesela Van Notağı'na. Ya da mektuptan zaten bir şey yazıp koyur. O lirikadır. Sonra? Salahov ise adeti üzere saatin zengini koymuştu. Seher saat 8-15 dakika kalmış. Belki saatini dünene koymuş. Pazar gününe. İnanmıram istirahat günü böyle tezden dursun. Sonra? Bir de televizyaya verilişlerinin programını kesip götürüp. Dünenki gazetten. Özünü öldüreceğidirse ne inirdi programa? Sonra? Dünen öz sürücüsüne zengi vurupmuş. Akşam 7 radelerinde. Tapşırıp ki bugün 15 dakika tez gelsin dalıca. Güya hansı obyekte değmek istiyormuş. Hansı obyekte sürücüden soruşmadın? Yok. Bir de... Bir de ne? Bir de... Bu eşyaların düzülüşü... Bence tabii değil. Əksinə çox təbiidir. Hətta burada nə isə çatışmır. Protokola nərdə də əlavə eləyin. Göndərin laboratoriyaya, tədqiqata. Nərd şahmat deyil ki, adam öz-özü ilə oynaya bilsin. Görəyəsən Allah. Deyim ki, yaxın tanışdığı yox. Elə qonşuyduq. Qabaqlar deyərdilər ki, yaxın qonşu uzaq qoxumdan yaxşıdır. Amma indikilər, qapı qonşu olsalar da uzaqdırlar bir-birinə. Ayıb o kişidən, çox ayıb. Biz onunla liftdə tanış olmuşduq. Ara bir liftdə rastlaşırdıq. Bir neçə dəfə çaya dəvət eləmişdi. Daha doğrusu mürəbbəyə. Deyirdi qızım cürbəcür ələ mürəbbələr bişirib göndərir. Amma mən bir dəfə də olsun gedibəmişdim. Çünki mən biraz fasfas adamam. Nə biləsən, söz gəlişi dəvət edir yoxsa? Amma məncə o çox səmim adam idi. Ha, dünən də dəvət eləmişdi məni. Haçan olub hadisə? Dünən axşam. Başa düşürsünüz, mən mənzilimi dəyişirəm, müvəqqəti yaşıram bu mənzildə. Başa düşürsünüz, Sumqayıtdan bura dəyişmişəm, də Rastova dəyişirəm. Ünsiyyəti xoşlayıram, amma burada yaşamayandan sonra qonşu ilə kəlmə kəsməyin nə mənası var? Cəmi iki dəfə görmüşəm sifətini Salahovun. Salahovu? Nə fərqi mənim üçün? Rastovda qalacaqsınız, yoxsa oradan da köçmək fikrindəsiniz? Yox, evdə yadıma gəlmiş. Amma iclaslarda görüşürdük tez-tez. Hə, yadıma düşdü. Qonşular deyirdilər ki, hərdən yanına cavan bir qadın gəlir. Qızıdır. Qızı. Düzü, ciddi adam idi. Yaxşı təsir bağışlayırdı. Amma bu məsələdən sonra, heç bilmirəm nə deyim. Hansı məsələdən? Siz onun evindən yarım milyon tapmışsınız. Əlbəttə, köhnə pulla. Mən hər şey bilirəm. Onu bilmirəm ki, insanlar niyə dəyişib, cəmaatı tanımaq olmur. Yadımda da bir müavinim vardı. Zahirən çox mədən adam oxşayırdı. Pul barədə kimdən eşitmişsiniz? Bəlkə radio ilə xəbər veriblər. Gör bizi nə vəziyyətdə qoydun? Oyundan kənar vəziyyətdə. Siz Salahovu tanıyırdınız? Yox, təəssüf ki, yox.
Elbette rast gelmişim, ona bir blokta yaşayırdık. Ama hiç salamlaşmadık da. Belki kofi demliyim. Yok, sağ olun, biz telesirik. Belki tesadüfen görmüşsünüz, yanına gelip eleyen olmurdu ki. Yok. Yok, ne bileyim. Yine bir mertebede yaşasaydık... ...hardan bileyim yanına kimler gelirdi. Ela kofüdü, belki tadına bakasız. Kumun iste demliyim. O arvat neyse yarım çıktı danışırdı. Hiç söylemedin? Yok, söylemedim. Hiç kez kara gelen bir söz demedi. Atların konuşu koyuplar. Sen benim konuşularını yaxşı tanırsan? Bəs sen? Zəhləm gedir suala, sualla cevap verəm. Dünən yanına üç adam gelmişti. Şəfiyev, Musazadə, bir de Zeynal. Saat neçədə? Dəqiq deyəmmərəm. Akşam tərəfiydi. Siz onları tanıyırsınız? Azmaz tanıyıram. Eşref müəllim mənə söhbət eləmişdi onlardan. Şəfiyev prorabdır. Eşref müəllim hələ onu köhnə iş yerindən tanıyırdı. Amma əvvəlcə Musazadə geldi. Saat 7 olardı. Ondan yarım saat sonra Zeynalov, lap axırda da ki Şəfiyev geldi. Saat neçədə getdilər, görmədən? Şəfiyevi gördüm. Saat 10 olmazdı. Çıxdı bayrağa, başladı maşınlara əl eləməyə. Sonra bir taksi saxladı, getdi. Hara gedəcəksən? Metrolardan birinə. Çətin işin olub heç? Çətin iş? Əlbəttə olub. Bir dəfə bir qadın zəng vurmuşdu ki, evimi aparıblar. Gəldik, gördük. Qapısında o qədər qıfıl var, amma heç bir iz filan yoxdur. Elə ki, aparılan şeylərin siyasını tutmağa başladıq, məlum oldu ki, oğurluq məsələsi deyil. Sən demə, arvad işdə olanda, əri öz şeylərini yığışdırıb, çıxıb evdən. Gülməli əhvalatdır. Məncə, burada gülməli heç nə yoxdur. Yadıma bir lətifə düşdü, danışın. Xoşum gəlmir nəsə. Sabah axşam 9-da gözləyəcəyim. O vaxtacan evlər idarəsinə deyərsən. Salahovun blokundan dama açılan qapının, bir də tindəki blokun dama açılan qapısının açarlarını götürərsən. Bildin? Hı-hı. Gecəm xeyrə qalsın. Xudahafiz. Yo, saat ondan sonra Əşrəfgildə heç kim yox idi. Əşrəf zibil atmağa çıxmışdı, salamlaşdıq. Dedim, bəlkə bir tas nərdə ataq. Dedi, yox. Səhər tezdəndən durmalıyam, dedi. Obyektdə işim çoxdur. Hələ dedi, səhərə gümanım gəlmir. Hələ belə dedi? Əşrəf müəllimlə nərdən bir zarafat eləyərdik. Yoxsa demək istəyirsiniz ki... Saat nə şeydi siz görüşəndə? Yadına düşmür? Dəqiq deyəm mən. Təxminən Şəfiyev gedəndən 15 dəqiqə sonra. Bir şey özü deyərdi ki, mən səndən 2 yaş kişiyəm. Yaş kağızında da təvəllüdün dəyişmişdi. Bilmirəm niyə. Biz onunla tez-tez görüşərdik. Kabineti o da oradadır. Hər otağına girib çıxanda mənə əl eləyərdi. Bəli. Eşidirəm. Mümkünsə sonra zəng vuran. Əşrəf İbrahimovic böyük itkidir bizim üçün. Çox böyük itkidir. Hə, sürücüsü işdən çıxmaq barədə ərz verib. Kimin sürücüsü? Əşrəf İbrahimovicin. İndi gərək ki, qaraşadır. Çağırtırım. Keçirəm taksiyə. Danışmışam. Görəsən, Salahovun düşməni vardı. Bəli. Hə? Elə də əzizim. Hayıf. Hə, mənim mavinim. Neynəmək olar? Həmən ol. Özündən müğayyət ol. Yaxşı, sağ ol. Axırıncı dəfə onu nə vaxt görmüşsünüz? 5-ci gün, keçən həftənin cümə günü, 10-11 gün bundan əvvəl. Keçən həftənin işə çıxmamışdı, daha doğrusu çıxmışdı, idarəyə gəlmirdi. Bəs harada olurdu? Onu müdürümüzdən soruşun, o dəqiq deyə bilər. Bəli, elədir. Biz yetəkanı yoxlamalıydıq. Bizim ev tikmə kombinatını. Məsləhət gördü ki, bu işlə Əşrəf İbrahimovic məşğul olsun. Eşidirəm. Hə. Bu dəqiqə qeyd edəyim.
Axı, niyə özünüz bu işlə məşğul olmursunuz? Elə həmişə giləylənirsiniz ki, vaxt yoxdur. Yaxşı, onda... bir yarım saatdan sonra zəng vurun, görək nə taparıq. Hə, hə, yaxşı. Nə barədə danışırdıq? Hə, Əşrəf müəllim işi barədə bizlər az danışardı. Başa düşən adam idi. Bilirdi ki, mənim də öz qayğılarım var. Tez-tez soruşardı, bəlkə bir şey lazımdır. Ehtiyacım olurdu. Kimin olmur, e? Amma niyə özgəsinə boyun əyməliyəm? Hər kişi öz-özünü dolandırmağı bacarmalıdır, əgər kişidirsə. Düz demirəm. Kişi də onun bunun əlinə baxar. Elə bilirdim. Bilirdim ki, bu toyun bir zibili çıxacaq. Bilirdim də, getməyəcəksən, deyəcəklər 50 manatlı simicidir. Vallahi heç bilmədim kimin toydu. Sadıqlar deyiləndə aydın oldu ki, bəy, arvadımın, xalasının, kürəkəninin kiçik oğluymuş. Mərdəkana yığışmışdıq hamımız. Oturan yerdə işə düşmək bu, deyək. Deyən gələk, ay sarsaq. Əşrəf İbrahim heç bəyən demədi sənə. Dedi, bu sənədləri özündən götür. Ya da bir yanında gizlət. Bəs sən nə cavab verdin ona? Yox. Mərdəkanacan 40 kilometr yoldur. Yolda salı bitirə bilər. Əşrəf İbrahim, sənədləri siz götürün. Qorxurdun ki, toya gecikəsən. İndi buyur türməyə. Balaların da getim qaldılar. Əfələndə, əfə. Kombinat barədə ananın məlumat aldıq. Yazılanları yoxlamalıydıq. Bu qərara gəldik ki, elə öz adamlarımız yoxlasın. Çünki əvvəla məlumat yalan da ola bilərdi. İkincisi, bayram qabağı idi. Boş yerə cəmatın qanını niyə qaraldıq ki? Həm də evin kəmkəsiri niyə bayra çıxsın? Evin kəmkəsiri, belə demək olardı. Yazılanlar düz çıxmadı. Əşrəf İbrahim heç bir neçə dəfə obyektdən zəng vurdu ki, kombinatda işlər qaydasındadır. Bütün təfsilatını birinci gün danışacaq. Keçmiş xozeynimdən çox şey danışa bilərəm. Ailəsindən, qohum əqrabasından, laf dostlarından da. Özündən çox qohum əqrabasını gəzdirirdim. Bağa, bazara, məktəbə, unvermağa. Hətta məni çörəyə də göndərərdi. Əşrəf müəllim isə göndərməzdi. Köhnə kişiydi rəhmətlik. Prorab Şəfiyevi tanıyırsan? Hə? O da orada idi? Yox, orada deyildi. O obyektdə idi. Mikrorayonda. O sənədlərdə nə vardı ki? Sənədlərdə? Bəyəm, siz tapmamış suları. Sonra arvadımın səhəti ilə maraqlandı. Yoldaşım axır zamanlar tez-tez xəstələnir. Eşidirəm. Hə? Sergey Polikarpoviç. Sizə minnətdar olmalıyıq. Üzr istəyirəm, Moskvadandır. Bəli? İndi heç bilmək olur ki. Qabaqlar kişiyana gözünün içinə deyərmişlər ki, düşmənəm sənə. Amma indi dostluq eləsəyinə, sonra məlum olur ki... Baş mühasibi danışdırmısınız? Yox? Onlar kombinatı birlikdə yoxlayırlar. Vicdanım haqqı. Hamısını yığıb evə apardı. Hamısı son ilin sənədləri, maryatları, forma 2, cədvəllər, yoxlama cədvəlləri. Uşaqlarımın canı üçün, əgər inanmırsınız... Yaxşı, bəsdir. Sənədlərin surətləri haradadır? Bilmirsən? Bilmirəm. Yox. Mənə belə gəlir ki, qovluqlar o söz. Görünür, elədir. Qəribədir ki, Salahov reyestr tutmayıb. Nə? Reyestr edirəm. Götürdüyü sənədlərin siyahısını. Adətən tutulur axı. Bəlkə o da qovluqda qalın. Ola bilər. Bəlkə də heç onu tərtib eləməyə macal tapmayıb. Ola bilər. O axı bilmirdi ki, onu... Zəhərlənmədi. Güclü təsir olan kimyəvi zəhərdən. Siyanın nadir qələyə birləşmələrindəndir. Uzun müddət öz təsirini itirmiş. 25 il. Əzasılı zavodlarında istehsal olunur, o da hamısında yox. Bu da onun formulu. Salam. Salam. Bir də ki, barmaq izləri həddindən artıq çoxdur, həm də qarşıqda. Ancaq biri dəyin olunub, nərtaqdanın üstündəki, evim təyin elədi. Bilirəm, şəfi evində. Hə. Zəhər çay istəkanında olub. İçinə pul qoyulmuş palitilin paketdə də, qəzetdə də ev sahibinin barmaqlarının izidir. Nə dadı? Salahov. Hə. Barmaq izləri bütöv deyil, fragmentlərləndir. Yaxşı, hadisənin vaxtını dəqiqləşdirə bildiniz? Axşam 11-in yarısında, lap dəqiq.
Vaxtımız çox azdır. Mətləbə keçək. Qısa və aydın. Buyurun. Şəfiyev Süleyman Əhmədoğlu. Təvəllüdü 35-dəndir. Ailə vəziyyəti... Tofiq, sənə dedim axı. Aydındır. 10 il bundan əvvəl tutulub. 3 il iş alıb. İnturistə içib dava salıbmış. Özünü nümunəvi apardığına görə vaxtından əvvəl bıraxıblar. Salahovla hələ 5 nömrəli tikinti idarəsindən tanışmış. Bir yerdə işləyiblər. Elə bil pis əməlizadə olmayıb. Pazar günü axşam təxminən 11-ə 15 dəqiqə işləmiş. Metrosunun yanında yaşayan yoldaşı Nuriyev gilə gəlib. Nuriyevin oğlu əsgər gedəcək, qonaqlıq verilmiş. Gecədən xeyli keçmiş gedib onlardan. Musazadə Əli Muxtar oğlu. Tək yaşayır. Arvadı 8 il əvvəl atıb gedib. Salahovla institutda bir qrupda oxuyub. Şose yolları idarəsində böyük mühəndis vəzifəsində işləyib. Şəxsi həyatı barədə məlumat yoxdur. Deyirlər, bəxti heç nə də gətirmir. Neçə ildir ondan bundan borc alır. İdman latosuna böyük həvəs göstərir. Dünən bazar ertəsi günü bütün borclarını qaytarıb. Bazar ertəsini keçən gecə isə evdə olmayıb. Vəssalam. Zeynalov Cəfər Ağaoğlu. 13 nömrəli musiqi məktəbinin direktörüdür. Salahovla Kiyevin yaxınlığında pansionatda tanış olub. Çox yaxınmışlar. Kitab həvəskarıdır, böyük kitabxanası var. Arvadı farmasevtdir, 27 nömrəli aptekləşdir Dəniz qırağında. 3 uşağı var, istiqamlıdır, şən adamdır, tanış bilişi olduqca çoxdur. Bazar günü axşam təxminən 12-nin yarısında qayıdıb evə. Vəssalam. Sağ olun, uşaqlar. Şəfiyevdən başlayaq. Dəlilləri də var. Şahidlərin yanına həmişə özün gedirsən? Çox vaxt. Bilirsən, insan öyrəşdiyi şəraitdə özünü daha rahat hiss eləyir. Məncə belə şəraitdə o adam üçün yalan danışmaq da qat-qat rahat olar. Hə, düzdür. Belə olanda mən onu öz yanıma çağırıram. Mərifətli adam idi, necə ki? O öz əcəliyindən ölməyib. Öldürüblər. Başa düşdüm, orderli gəlmişsiniz. Nə order? Bir dəfə yatmışam deyənə məndən əl çəkməyəcəksiniz. Pazar günü Salahovun evində olmuşam, sonra da ölüsü tapıblar. Elə indi aparırsınız, yoxsa evə dəymək olar. Bura baxın, Şəfiyev. Pazar günü Salahovun evində təkcə siz olmamısınız. Bundan əlavə, sizdən hələlik şübhəmiz yoxdur. Cinayət vaxtı siz yoldaşınız gildə olmuşsunuz, biz bunu bilirik. Nə olsun ki? Məni düz başa düş. 5 il bundan əvvəl bağ qonşumun itini oğurlamışlar. Sahə müvəkkili məndən şübhələndi. Elə həmən gün cəmiyyətin hamı bildi ki, mən bir dəfə yatmışam. Məcbur oldum bu bağı satım. Ayrısını alın. Yaxşı, siz... Buyurun, sorur. Salahov ilə bazar günü neçədə getmişdiniz? Məncə axşam 8-in yarısıydı. Bir saatdən sonra çıxıb getdim. O tək idi? Hə, tək idi. Biz onunla qabaqlar bir yerdə işləmişdik. Mən briqadirdim, o da sahə rəisi. Bir iki tas nərd oynadı, sonra mən getdim. Şübhəli bir şey hiss eləmədiniz? Yox. Yaxşı, qovluq zat görmədiniz orada? Nə qovluq? 4 dənə qovluq, hamısı da göy rəngi. Yox, görmədim. Mən olan otaqda qovluq zat olmayıb. Yox, olmayıb. Necə öldürüblər onu? Zəhərləyiblər. Aha! Aha! Belə? Yaxşı? Neçənci ildə? Hə, hə, de gəlsən. Aha! Başa düşdüm. Sağ ol, hələlik. Təzə xəbər var. Zeynalovun arvadı o zəhərə heç cür yaxın düşə bilməzdi. Amma o preparatdan bir dəfə uğurlanıb. 78-ci ildə. Təllində. Laboratoriyadan uğurlanıb. İki adamın adı var, Razenka və Krupçov. Tallinə zəng vurmaq lazımdır.
Mütləq. Özüm məşğulum. Gəlmək olar? Gəlin. Taksi sürücülərinin ikisi də bir parkdandır. Şəfiyevi görəndə saxlayıb deyib ki, parka gedirəm, qara şəhərə. Gedirsənsə, gəl otur. Şəfiyev oturmuyub. Bazar günü axşam saat 10 olarmış. Düz gələr, o biri nə deyir? O biri sürücü də elə orada Musazadəni mindirib maşını aparıb evinə. Dediyinə görə, Musazadə Salahovun blokundan çıxmış. Onda bəs. Alo, qəşən qız. Zəhmət olmasa sifariş qəbul edin. Nə? Davam eləyin. Musazadə taksinin pulu verəndə sürücü bir paçka pul görür. Dallin. Pul? 94-14-13. Saat neçədə olub pul? Bazar ertəsi səhər 7-də. Dəqiq deyil? 100%. Nəsə soruşmaq istəyirdim mən. Görürsən, tamam yadımdan çıxdı. 7-nin yarısı idi, dəqiq yadımdadır. Saat 6-da bir kitab həvəskarı ilə görüşüm vardı. Ondan iki kitab götürüb, Əşrəf gülə getdim. Və Salahovun evindən nə vaxt getdiniz? Təxminən bir saatdən sonra. Axı, nə olub, deyin biləydi. Hələli heç nə deyə bilmərik. Musazadəni necə tanıyırsınız? Əlbəttə tanıyıram. Əşrəfin ən yaxın dostlarındandır. Mən sonradan kitab məsələsi ilə əlaqədar ondan dostlaşmışam. Amma onlar çoxdandan dostlar. Siz gələndə Salahov təkili evdə? Həri, dedim bəlkə bir çıxaq dəniz kənarına havamızı dəyişək. Dedi, yox, istəmirəm. Dedi, səhər tezindən durmalıyam. Hə, məndən əvvəl Əli Muxtarovic gəlibmiş yanına. Musazadə? Həri. Əşrəf hətta dedi ki, nə olub balam, biriniz gedib, biriniz gəlirsiniz. Yaxşı, Salahovgildən çıxandan sonra hara getdiniz? Getdim bulvara, girdim kinoteatra. Sənədli filmə baxdım, Marshall Jokov. Mənim bədii filmdən aram yoxdur. Sonra da bir saat özüm üçün gəzişdim bulvarda. Yaxşı, yadınıza salasız bəlkə. Salahovun evində təsadüfən qovluq görməliyiz ki. Qovluq? Əlbəttə gördüm. 3-4-ü vardı stolun üstündə. Nərək deyiblər? Yadınızda döyür? Göyürək deydi hamısı. Bu qovluq məsələsi laf sirr oldu. Əgər cinayətkar Musazadədirsə, onda niyə Zeynalov gələnə qədər öldürməyib onu? Yaxşı, bəs səhər saat 7-yə kimi harada qeyirlən? Əgər Zeynalovdursa, onda niyə boynunu almır ki, qovluqları görüb? Belə çıxır ki, Şəfiyev götürüb qovluqları. O da məsələsi aydındır, yoldaşı Gülbul. Bəlkə dördüncü adam da gəlib ora. Zeynalovun Şəfiyevin arasında. Onda beşinci adamı da əlavə elə. Niyə? Niyə axı? Dördüncü Zeynalovla Şəfiyevin arasında gəlib qovluqları uğurlayıb, beşinci də gəlib öldürüb. Bu, Musazadənin telefonudur. Zəng vur, görüşdədirsə gedək ora. Musazadə milis ilə arasına gedib. Nə vaxt? Bir saat əvvəl. Səhər saat 7-də siz Salahovun evinin yanında taksi tutmuşsunuz. Bunu necə izah edirsiniz? Heç necə izah eləmir. Belə çıxır, siz bura ancaq ona görə gəlmişsiniz ki, deyəsiniz, heç nə izah eləmək istəmirsiniz, elədir? Elədir. Salahovun yanına saat neçədə getmişdiniz? Dedim də, 6-da gəldim ora, 20 dəqiqədən sonra da çıxıb getdim. Hara getdiniz? Evimə. Düz demirsiniz. Hə, evə yox. Onda bəs hara? Bunun o məsələyə dəxli yoxdur. Nəyin axı, nəyin? Aydın danışın görək. Birazdan zəng vurarsınız. Bazar ertəsi səhər tezdən o qədər pul hardandı sizdə?
Bunun dəxli yoxdur. Vətəndaş Musazadə, cavab verməkdən boyun qaçırmaqla məcbur eləyirsiniz, biz özümüz nəticə çıxardaq. Bunu başa düşürsünüz? Başa düşürüm. Başa düşürüm. Mən məcburam sizdən iltizamnamə alam. Şəhərdən çıxmamağınız barədə. Nə deyirəm? Biraz dəhlizdə gözləməli olacaqsınız. Bu da qonşuların siyahısı. Alo? Tallinləndir? Bəli, eşidirəm sizi. Salam. Aha. Hı-hı. Başa düşdüm. Aha. Hər şey aydındır. Çox sağ olun. Çox sağ olun, yoldaş mayor. Sağ olun. Rezenkov hadisədən sonra 3 dəfə mühakimə olunub. Hal-hazırda yenə həbsxanadadır. Krupçov isə Tallində yaşayır, orada da işləyir. Otuz ikinci mənzildəki qadın nəsə yarımçıq danışırdı. Getdik. Vətəndaş Manasova Yelena Georgievna. Vaxtımız azdır, tələsirik. Odur ki, məsləhət görürəm, elə bu başdan düzün deyəsiz. Mən axı... Eşidirsiniz düzünü, özü də bu saat. Yoxsa çıxıb gedirik. Ziyanın kim çəkəcək, yaxşı bilirsiniz. Dayanın. Burada gecələdi. Kim? Alik. Musazadə. Salahı gildim bizə gələndə. Axşam 7-nin yarısı olardı. Gedəndə səhər saat 7 idi. Biz ondan çoxdan 5 il olar. Ancaq gecənin yanımda birinci dəfə idi qalırdı. Aşağıdakı qonşum buşboğazın biridir. Adətən mən gedərdim yanına. Gecədən keçmiş. Səhər tezdən məni yola salardı. Biz istəmirdik ki, söz söhbət olsun. Siz ondan heç nə soruşmayın. Onsuz da heç nə deməyəcək sizə. Alek biraz... yöndəmsiz adamdı. Pullar hardandı onda? Pullar? Mən vermişdim ona. Bilirdim ki... borcu çoxdur. Fikir eləyir. Götürmək istəmirdi. Bütün gecəni yalvardım ona. O Salahovada borclu idi. Bu səhər göndərdi qızını. Mənə atam Kutaisi-dən göndərmişdi. 2500. Min bülçün. Deyirəm. Nə qədər qəribə məxluqlar var yer üzündə. 5 ildir yaşayırlar, özü də gizlində. Niyə? Yaşlarının elə vaxtıdır da. Yaşlarının elə vaxtı. Az qala unutmuşdum. Bu səhər poçkutumda 21 min pul tapmışam. Maraqlıdır. Niyə məhz 21? Bunu elə bir dəfəlik 25 qoyuydular da. Ona görə ki, 21 Salah Ogildə tapılmış, 42-nin düz yarısıdır. Yəni, biz başa düşək ki, kimi satın alırlar. Səni, şəxsən mənim poçkutumda qəzətdən başqa heç nə yox idi. Thank you.
Solosu oynamışsın hiç? Yok. Ben oynamışım. Biriyle oynadım sonra attım. Ha, ağır meşguliyetti. Söhbet onda değil bilirsen. Orada esas mübarize suyun üstünde gitmir. Orada ne olur görünür. Suyun altında olur her şey. Tepi, dümsüyleme. Bu benim hoşuma gelmirdi. Gelmirdi. Ama peşanel orada seçmişsin. Nerede? Suyun altında. Bizim işimiz el oldu ki suyun altında hakimliği yeriyor. Olabilir. Yine içeceksiniz. Ha. Görürsün değil mi? Zamanı şahladı bir de. Ellerine ne keçir yapıştırırlar maşına. Öyle ki bir gün bunların yüzüne çıkmadım. O gün işim getirmiş. Demeli bugün her şey yaxşı olacak. Teker lazım değil size. Ne? Maşın tekeri satıram. Lazımınız değil, istemirsiniz ki. Yok, varım. Varım da lap yaxşı. Belki biri de lazımında. Dur, əkil buradan. Sakit. Neyini, özünüz bilirsiniz. Sananam, itil buradan. Yaxşı da sakit ol. Sırtığın biri sırtık. Çoktan çıkıp aradan. Böyle dur görüm. Kafanı bağlamayı unutmayın. Öyle buradan da çıkıp aradan. Olabilir. Ahı niye öyle güman ediyorsun ki kimse gelebilir bura? Güman edemiyorum. Ama işte kimse gelmeyi istese... ...biz ona mütlak şerait yaratmalıyız. Bilirsen ben bu eve bir de bakmak isterim. Bana bile gelir ki burada nezerden kaçan nesi var. Gerek dişimi yakalayam. Şalfeyne. Dört gündür bana tenge getirip. Şalfeyne gezdir burada. Özüm de var. Yakşı git. Ama ses elemeyesin ha.
Atamın meydi ne vaxt apara bilərəm? Sabah. Yazıq atam. Bilet yox idi, telegram olmasaydı. Təyyarəyə minə bilməzdim. Sima sabah gələcək. Rəfiqəniz deyil sizin? Ərimdir. Əsl adı Asimdir, mən Sima deyirəm ona. Atamı ölümdə tək qoymazdım, nə biləydim. Əvvəlcə bir cəmi ikiliyə getmişdi. Sonra Simay doktorantura təklif elədilər, sonra da iş nə isə. Atam deyirdi, sizin üçün necə yaxşı da elə eləyin, nigaran qalmayın məndən. Hərdən gəlib deyirdim ona. Sülük düzəldir bunları. Hərdən bir atam üçün də gətirərdi. Siz tanıyırsan onu? Çoxdan da görmürəm. Qabaqlar tez-tez gələrdi bizə. Atamla nərd oynayardılar. Dilimin ucundadır, familiyası Şınla başlayır. Şəfiyev? Başlayın sizə, Allah, başımı itirmişəm. Bu saat çay dəmləyin. Mürəbbə də olmalıdır. Atama göndərmişdim. Zəhmət çəkməyin, biz gedirik. Siz də tez-tez damın qapılarını açıq qoyurlar. Demək olar ki, həmişəm. Evlər idarəsindən bağlayırlar, cəmaat açır. Dündəki blokda lif çox vaxt işləmir, odur ki, bizim damdan gəlib keçirlər. Sənin sualın yoxdur ki? Var. Sizdən algin ola bəlkə. Var, var, əlbəttə. Bu saat baxaram. Atamın olmalıdır. O ehtiyatlı adam idi. Orada ne üçünsə yoxdur. Bunlar atanızınkidir? Hə, atamın plaşıdır. Qəribədir, burada niyə asıb? Atam səliqəli adamıdır. Həmişə plaşını içəri şkaftan asardı, yataq otağından. Varmasın yerindən. Kızını hak suala tuttu. Ne bileydim? Eğer bilseydim ki ağlayacak. Bana birden bile geldi ki burada nese var. Yakın yorgunluktandı. Yatmak istersen. Dişim yaman ağrıyor. He, analgini de yerinde soruştum. Adam elə tərifləyirsən, elə bil söhürsən. Mən indi başqa şey barədə düşünürəm. Bu plaşının şilyapa... Nə barədə? Onlar bizi satın almaq istədikləri gündən aydın oldu ki... Səni? Hə, məni. Aydın oldu ki, Salahov onlarla əlbir deyilmiş. Çünki əlbir olsaydı, onu aradan götürməzdilər. Deməli, öldürüblər, bir. Pul təklif eləyiblər, iki. Palto plaş da, üç. Bəlkə... Kokli u İsmaleva! Yadıma düşdü! Yadıma düşdü sənin kabinetində nə soruşacaqdım. Taksi axı qara şəhərə getmişdi. Məsləhət bildik ki, evinizdə görüşməyə sizinlə.
Yəqin səbəbini özünüz başa düşürsünüz. Yaxşı eləmisiniz. Yoxsa arvadımın çoxdan çıxıb yadından o əhvalat. Mənə dünən mayor zəng vurmuşdu, familini unutmuşam. Dedi işdən icazə alarsan səni görmək istəyir. Arvada dedim ki, ad quldayam. Təyyarəmiz 2:30-dan sonra uçur. Odur ki, müqəddiməyə vaxtımız yoxdur. Mən başa düşürəm, keçmişi xatırlamaq ağırdı, amma... Elə mən də o dəqiqə bildim. Biz indi sizin şəxsi işə baxdıq. Vəziyyətdən belə məlum olur ki, 3 nəfər olmuşuz. Amma Razenka ilə hər şeyi öz üstünüzə götürmüşsünüz. Elədir, 2-ci gəlməkdir. Biz Razenka ilə kartda ududmuşduq ona. Özdə çox ududmuşduq. Altından çətin çıxaydı. O da yapışdı boğazımızda. Dedi işte, ilişi biləsəz, onda tanımırsınız məni. Oluruq başı baş. Oran da öz qanunları var, siz ki, yaxşı bilirsiniz. O da ki, hər şeyi altdan-altdan eləyirdi, gülə-gülə. Yomurisi güclüydü onda. Siz qətəminsiniz ki, bu odur? Gözümü bağlasaz da tanıyaram onu. Dərman məsələsi təsadüf oldu. Biz axı ambara aparırdıq. Həyətə girdiyi pəncərədəydi gözümüzə. Demə amana bəndmiş. Barmağlığı yaddan çıxarıb bağlamayıblar. Əl üstü oranı da süpürlədik. Düz və az gözlü elədik. Bizdən bir soruşan gərək kayfərs uşağı. Neynirsiniz dərmanı? Nə evizə lazım? Yaxşı, bəs nə elədiniz onlara? Tulladınız getdi? Niyə tulluyurum? Qaldı üçüncüdə. Müstəntiqə yalandan dedik ki, atmışıq suya. Yumur təsadüfən yoxdur ki burada. Dəyişib yaman. Kim? Bu da. Yaxşı, bəs necə oldu ki birdən yadınıza düşdü? Nə düşdü? İndicə özünüz dediniz ki, yumur hissi güclü idi onda. Adam dolamağı vardı da onda. Həm də onda elə bir xasiyyət vardı ki... Hansı xasiyyət? Mən başa düşə bilmirəm. Bu qədər imkanları ola-ola. Çoxdur onların imkanları, böyüdür. Elə bilərsən, hər adamı satın almaq asandı. Özünü nəzərdə tutursan? Tək özümü yox, hələ səni də. Adamı əməlli başlı tərifləməyin də yoxdur. Kompliment zad bilmirsən? Bilirsən, mən kadrlar şöbəsində bir cəhətdə özüm üçün aydınlaşdırdım. Tresdən rəhbər işçilərin hamısı müdürün adamlardır. Bir Salahov kənardan gəlib. İcraiyyə komitəsindən göndəriblər onu. Bu mənim ağlıma gəlmədi. Dövlət əmlakını mənimsəmək üçün kişilər plan zad cızırlar. Zarafat deyil, 100 minlərlə, milyonlarla mənimsəyirlər. Əlbirdilər neçə illərdir. Salahovsa onlar üçün yad adamdır. Bunu əlim məsələ. Ələ yara dolaşır mı? Ax, köpəyə uşaq. Ay sən, düşüb ilişdirə sənə. Natalya'nın öz aramızda bir nefer de avtohuligana rast gelmedi. Bunlar ne eminler? Bırak serilerde. Özümüz kesərik. Qoy keçim, mən sonra başlayım. Bacarırsan? Bacarırsan da sözdür. Mən anadan gəlmə avtomobil işiyəm. Bilirsən, hə? Bilirəm. Orqanın işçiləri ilə ancaq bu barədə danışırlar, sənin sərgüzəşlərindən.
Zarafat edirsən, ha? Danışma. Mane olursan. Necə bilirsən, çata bilərik? Vay səni. Niyə susursan? Ağzıma su alıb oturmuşum. Böyük olan yerdə kiçik danışmaz. Sağa, sağa! Qabaqda avtomobil müfəttişliyi olmalıdır. Danışmıram, ha, xəbər verirəm. Heç xəbər də verirəm. Sən uşaqlıqda zaparka getməyi xoşlayırdın? Xoşlayırdım, nə olsun ki? Sürüb keçdim. Bax, bu qabaqdakı binada mənim ilk məhəbbətim yaşayır. Bəlkə ona baş çəkək, görək necədir. Yox, qaydan baş. Sən arxayınsan ki, qaydacaqım? Əlbəttə. Bilirsən də, yeni sort vəhşilərin tullanmağı necə olur? Nədir o yeni sort vəhşi, pələng? Yox. Çöl pişiyi? Yox, bilmədim. Əbil? Yox. Çəkmə ürəyimi. Ən yaxşı tullanan o yeni vəhşi insandır, insan. Dayan, dayan, nə edirsən? Sözümü sübuta yetirmək istəyirəm. Mən icazə vermirəm, eşidirsən? Sən yola bax. Neynirsən, başın xarabdır? Köpək uşağı. Alçaq oğul, alçaq. Öz aramızda mən idman ustasıyam. Haa, pəncərədən tullanmaqda. Heyf, uşaqlardan təcrübə almışdım. Yadıma bir lətifə düşdü, danışım. Dəşdim, ağlıma gəlməzdi ki, sən də nə vaxtsa gülərsən. Yoxdur. Elə bilirdim ki, olmayacaq. Binanın komendantı sizsiz? Mənə. Seyflərin ehtiyat açarları sizdədir? Mən dedi. Salahov sizdən heç nə xahiş eləməmişdi. Vallahi o dedi ki, heç nə götürüb eləməyəcək. Bir-iki vacib kağız və ora qoymalıdır. Heç nə götürmədi. Doğrudan. Göstərəm. Yaxşı, bəs sən ara baxırdın? Mən bilmirəm. Mənə zəng edən olmayıb. Reyestirdi. Salahovun evindən uğurlanmış bütün sənədlərin siyasıdır. Öz seyfinizi axtarmaq... ...ağlınıza gəlməyib, elə Salahov da bunu bilib.
Uzak gören adammış. Ne istisal olunmuş mallara, ne de ham mala tokunulmasın. Muhasibeti mühürleyersiz. Teftiş olacak. Aydındı? Aydındı. Senden müsahibe götürmeye olar? Olar. Sen rahatsan? Neden? Müsahibe vakti biri soruşur, o biri de ona cevap verir. Onda biz istintak nerede? İstintak odur ki, ben soruştuklarıma istesen cevap vermeyebilirsen. Onda mecbur olurum, cevabı da özüm verem. Yok, müsahibe daha adaletlidir. Hele bir pul da verirler. Pul yok, kan arar. Bence hele değil. Ne fikirləşirsən? Fikirləşirəm ki, bunlar ilişdilər. Bəs başqaları, vaxt keçdikcə təzələri törüyür. Təzələri də ilişəcəklər. Onda belə çıxır ki, bu oyunların əhəmiyyəti yoxdur. Nə təklif eləyirsən ki? Yox, heç nə təklif eləmirəm. Təəccüb eləyirəm. Təəccüb eləyirəm ki, heyvanlar aləmində əsas xəstəliklərə qarşı immunitet yaranır. Bu artıq təsdiq olunub. Bitki aləmində də elə, amma insan cəmiyyətində yox. Bəs niyə? Niyə? İnsan cəmiyyəti məncə hələ indi-indi formalaşır. Ola bilər. İnanıram ona görə ki, inanmaq istəyirəm. Sən də istəyirsən, yoxsa həqiqətən inanırsan? Fərman. Hə? İnanıram, inanıram buna. Hər şey biz istəyən kim olsaydı, nə vardı? Nə deyirsən? Heç, deyirəm hələ qabaqda görüləsi işimiz çoxdur. Görüləsi işimiz çoxdur. Müsahibə qutardı, qan ararsa olmayacaq. Olsaydı, pis olmazdı. Fərman, bura bax. Gör ha, Musazadə daha heç kimdən çəkinmir deyəsən. Niyə də çəkinsin? Bir halda ki, sevirlər bir-birlərini. Əgər bu sarsaq qarılçı əvvəlcədən bizə həqiqəti desəydi, birdən bizim fərziyələrimiz düz çıxmadı. Onda nə olsun? Yox. Hər şey biz fikirləşdiyimiz kimi olacaq. Görərsən. Axşamınız xeyir. Məni tanıdınız? Tanıdı da sözdür. Müstəntiksiz də. Bəs onu necə? Tanıyırsınız? Bəlkə o keçən növsizliklə gələn oğlandı. Bəlkə niyə? Yaxşı görmürsünüz? Elə ki, axşam düşür. Yaxşı görə bilmirəm. Bizə də elə bu lazımdır. Pazar günü, akşam 9 radələrində, siz Salahov ilə getmişsiniz. Bəhanəniz də varmış, nərdə oynamaq üçün? Zəhəri çaya nə vaxt atmışsınız, dəxli yoxdur. Ola bilsin, Salahov mətbəxə keçəndə tutaq ki, mürəbbə gətirməyə. Xülasə, ən geci saat 10-un yarısına kimi, Salahovu zəhərləmişsiniz. Sonra Salahov mənzilində qəzet tapmışsınız. Bir də polietilen paket. Özünüzlə gətirdiyiniz pulları qoymuşsunuz paketə. Açarları götürüb çıxmışsınız. Elə həmin dəqiqədən də çox ustalıqla başlamışsınız alibi toplamağa. Əvvəlcə aşağı düşmüşsünüz. Çalışmışsınız sizi görən olsun, heç olmasa qarılçı.
Başlamışsınız taksi aylamağa. Ama qara şəhərə tərəf gedən taksiyə minməmisiniz. Eğer o saat dostunuz ilə gitseydiniz, taksiyə minərdiniz. Bilirdiniz ki, taksi sürücüsü sonra şahidlik eləyə bilər. Buna görə də şəxsi maşına minmişsiniz. Bir qədər gedəndən sonra isə düşmüşsünüz. Qayıdıb tindəki bloka girmişsiniz. Damdan keçmişsiniz Salahovun mənzilinə. Yataq otağından onun plaşını, şilyapasını götürüb geymişsiniz. Zibil qabı ilə düşmüşsünüz həyətə. Həyətdə iki amildən məharətlə istifadə eləmişsiniz. Birincisi, hava qaralanda qarolçunun pis görməsindən yəqin mübarədə Salahovdan eşitmişsiniz. İkincisi də başqalarının səsini təqlid eləmək bacarığınızdan. Cavanlıqda bu yolla dostlarınızı çox aldatmışsınız. Qarolçunu inandırandan sonraki o sizi yox Salahovu görüb. Qayıtmışsınız geri, plaşını, şilyapasını və açarı qaytarıb qoymuşsunuz mənzilə, qovluqları götürüb damdan keçib getmişsiniz. Amma tələsəndə bir balaca səhvə yol vermişsiniz. Siz Salahovun plaşını, şilyapasını onun heç vaxt asmadığı yerdən asmışsınız. Qovluqları neynəmişsiniz, haratmışsınız? Məni maraqlandırmır. Salahov hər ehtimala qarşı reyestr qoyub, bütün sənədlərin siyahısını. Bunları bərpa eləmək çətin iş deyil. Sizin dəlillər, sübutlar hamısı boş çıxdı, Şəfiyev. Söndürdünüz? Söndürdüm. Sübut eləyə bilməzsən. Niyə ki? Çünki istəməzsən. İstəyərəm. Sübut eləyə bilməzsən. Bacarmazsan. Bacararam. Bacararam, Şəfiyev. Yaxşı Seylon çayın var. Hind çayından Krasnodar çayını qatıran bir-birinə antiqə bir şey alır. Çaya dəvət edirsən? Elə çıxır da. Gecdi Fərman. İmtina eləyirsən? Elə çıxır da. Onda gecən xeyrə qalsın. İstədim işığı yandırım, o da partladı. Serjanti Aliyev sizi eşidir. Ünvanı deyin. Aha. Şıxıb şəssəsi. Hadisə nə vaxt baş verib? Aydındır. Şıxıb şəssəsində hara yaxındır? Əməliyyat qrupunu göndərirəm. Diqqət, meyit tapılıb. Şıxıbda meyit tapılıb. Ünvan budur. Məlumatı dövlət avtomobil müfəttişliyindən almışam. İndi rayon prokurorluğuna zəng edərəm. Thank you.
Yoldaşmışdan çık. Burada maşında meyit tapılıb. Ha, bir yarım saat, bir saat. Sahibini 39-44 Jiguli maşınının sahibini tapmaq lazımdır. Bir dakika. Oradan. Dikkat olmayın. Çarın. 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 Çarın.